Selam dostlar. Bura Maksim kanalı izleyicileri ve aboneleri. Hal-hazırda gördüğünüz gibi burada Azerbaycan Halk Cumhuriyeti'nin 150'yi qeyd olunur bir günleri. Ben de hemen Ərəfədə şehirdeyim. Burada gördüğünüz gibi burada abide de ucadılıb. 1918-ci ildə Azerbaycan Halk Cumhuriyeti kurulur. Düz bir ildən sonra müstəqilimizi itirmişik 1920-ci ildə. Deməli, Sovet Bolşevik qüvvələri gəlir daxil olur Azərbaycana və Azərbaycanı işğal edirlər. Deməli, cəmi bir il keçibdir bizim müstəqilliyimiz. Gənə deyək olmasa qurulub Azərbaycan Xalq Cumhuriyyəti, yəni Demokratik Xalq Cumhuriyyəti, ilk Türk dövləti qurulub Qafqazlarda. Ona görə bir gün də biz Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyini təntənəli şəkildə qeyd edirik. Burada gördüyünüz kimi bayraqlar da asıblar. Bildiyiniz kimi mən Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu və təməlini qoyan bildiyiniz kimi Məmməd Əmin Rəsulzadəoğlu, yəni ilk dövləti yaradan, yəni Azərbaycan adlı bir Türk Xalq Cumhuriyyəti yaradan Məmməd Əmin Rəsulzadəoğlu. Xarici işlər naziri, xarici işlər yox, nazir, baş nazir olub Fətəli Xankunski. Deməli, Türkiyədə bizdən sonra yaranıldı bildiyiniz kimi Türk Cumhuriyyəti, yəni Azərbaycan Xalq Türk Cumhuriyyəti, ilk Türk Cumhuriyyəti yaranandan sonra dalıcan Türk Cumhuriyyəti yaranıb. Oradan sonra Cumhuriyyətin üzülüyü olan edir. Cumhuriyyətin parlamenti dostlar bu binada yerləşmişdi. Məmməd Əmin Rəsulzadənin bütün komandası, yəni yanındakı bütün nazirlər, parlament işçiləri hamısı burada oturdu. Əslində biz fəxr eləməliyik ki, biz demokratik ölkəni qurduq. Yəni fəxr eləmək, fəxr eləmək deməyirik ki, biz Azərbaycan türküyük, Azərbaycanlıyıq. Çünki bu dövlət qurulmasaydı, lap bir ildə olsa qurulmasaydı, ümumiyyətlə Azərbaycan adlı bir ölkə olmayacaqdı Qafqazlarda. Üç rəngli bayrağımız da türkçülüyün simvoludur. Göy bildiyiniz kimi türkçülüyü deməkdi, qırmızı, ay yıldız o da türkçülüyüdür, yaşıl da İslam çıxmışsa. Müsəlman ölkəsi deməkdi, müsəlmanlar. Bu çox gözəl rəngli bayraq var. Çəkim qabaqdan. Düz bir il içində çox işlər görülüb. Bu Azərbaycan Xalq Cumhuriyyəti qurulandan sonra bir il içində çox işlər görməkdə valla çox hər adamın işi deyil. Parlamentdə çox işlər görüblər. Həm ölkənin qurum baxımından, konstitusiya yaranması baxımından demokratik ana dilimiz Azərbaycan türkçəsi rəsmi dil olmaq baxımından, yəni ki, müxtəlif xalqlarda demokratik ölkə sayılır Azərbaycan. Ya çox işlər görüblər. Ona görə hayf az çəkdi. Bir il çəkəndən sonra artıq Sovet Birləşmiş Bolşevikləri gəlib Azərbaycanı 1920-ci ildə işğal etdilər. Düzdür, Nuri Paşanın da böyük bir dəstəyi olub Azərbaycanın bolşeviklərdən, erməni bolşeviklərdən azad olmasına görə. Amma indi gənə də dediyim kimi fəxr eləyə bilərik ki, gənə də biz müstəqilik, demokratik ölkəyik, heç bundan asılı olmuruq. Azərbaycan Xalq Cumhuriyyəti kimi
davam edirik öz. İndi hal-hazırda biz demokratik ölkəyik. Yəni Azərbaycan ümumiyyətlə demokratik üzərində qurulub. Prinsiplar üzərində qurulub. Və bir də ilk ölkə idi ki, qadınların seçmə hüququ var idi parlamentdə. Yəni bu ilk demokratik ölkədir ki, bu heç İngiltərədə belə olmayıb. İngiltərədə bizdən sonra olub. Yəni ki, onlar parlamentə ilk qadın hüququnu bizdən sonra qəbul ediblər qanunu. Yəni, o da onu göstərir ki, bizə qadın kişi bərabərliyi var. Yəni ki, hər türlü demokratiya, azadlıq. İndi üzü şeyə gedirik biz şəhərin Qoşaqala qapısına. Dostlar, biz bildiyiniz kimi mən çox uzun vaxtı çıxmıram. Ona qədər çox işlərim var idi. Bir də ki, tətildə idi, Mingülvari tətilə çıxmışdım. Ona çalışdığım qədər ilə yeni videolar qoyuram. Kanalıma abunə olun. Videonu daim izləyin, like basın. Çalışdığım qədər yeni videolar sizə. Səyahət video, vlog videoları. Tanış edəcəm. Gördünüz ki, indi parkda yoxdur. Görünüz. Özəl bir parkdır. Buranı mən sizə çəkmişdim əvvəl. Novruz bayramı ərəfəsində videolarım var. Bir də çəkirəm, gəl. Burada da gördüyünüz kimi pulsuz Wi-Fi. İstədiyiniz vaxtı pulsuz Wi-Fi-ə girə bilərsiniz dostlar. Şəhərin hər yerin bölgəsində qoyublar. Harada bu emblemi görsəz, deməli pulsuz Wi-Fi-dir. Free Wi-Fi. Bütün Azərbaycan vətəndaşları və xarici qonaqlar da bu internetdən rahat yararlanır. Yəni pulsuzdur. Mən bildiyimə görə 1 saatlıq pulsuzdur. Girib istifadə edə bilərsiniz. Axşamlar falan gördüyünüz kimi sönüydü, sönüyü vəziyyətdədir. Bu şəhərin mərkəzidir. Bu da Qoşaqala qapısıdır. İçəri şəhərin Qoşaqala qapısından girəndə artıq qədim abidələr gəlir, içəri şəhər gəlir. Dostlar, mənə çox orada yazanlar var ki, içəri şəhəri çəkəyim. Bir də ki, 5 mərtəbənin yanında Savetski məhəlləsini çəkin. Orada düzlük ilk. Orada söküblər artıq o Savetskini. Artıq çox binaları söküblər orada. Yollarda tikirlər. Ona qədər çalışdım, gələrli oraları çəkəcəyəm.